FM 104'tesiz. İdmanda başladı. Hefteniz uğurlu olsun. Mayın tördüdü. 65 aydı ki evlerinizin konağıyıq. Hoş gelmişsiniz, sefa getirmişsiniz. Evde kal, karantin günlerini bize həval et. Solqanın çerçevesinde 27 aprel'den itibaren bir-birine değerli şəxsleri evlerinizde konağı getirdik. Kamil Zeynallı, Ramil Nabran, Ayxan Mamayva, Siman Qurbanlı, Səmayə Məmmədov ve Elşan Osmanov bugün o değerli şəxs buradadır. Təqdim edəcəm. Sabah idman jurnalisti Namiq Abbasovla birlikte təxirə salmış ölkə çempionatları və beynəlxalq yarışlar, idman yarışlarından söhbət açacaq. Üçüncü isə İntizar və Miti qonağımız olacaq. Dördüncü günə gəldikdə isə Taekwondo Federasiyasının vitse-prezidenti Tehni Ahmetdin Paşayev, Taekwondoçu Ayxan Tağzadə və gənclərdən ibarət milli komandanın baş məşqçisi Mamed Abdullayev burada olacaq. Kömək günü isə məlum günlə bağlı proqramımız olmayacaq. Gələn həftənin birinci günü isə, daha doğrusu mayın 11-də isə qonağımız İlkin Miskərli olacaq. Mən özüm çox istəyirdim bu şəxsi proqramımızda görmək. Sadəcə olaraq qismət bugünəymiş. Maraqlı söhbətlər bizi gözləyir. Radionuzun səsini artırın. Çünki həm söhbət olduğun insan çox savadlı və eyni zamanda işinin peşəkarı olanda maraqlı söhbət olur və öyrənirsən. Öyrənmək də istənilən yaşda geç deyil, əziz dostlar. Karantin günlərində psixoloji gedişat, koronavirusun insan psixologiyasına təsiri, idman və psixologiyanın vəhdəti günlərdir ki, bu şəkildə amus edərək həmin şəxslə müzakirələr aparacağımıza vurguluyordum. Söhbət psixolog Elmir Əkbərdən gedir. Xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Sizi də salamlayıram, bütün dinləyicilərimizi də salamlayıram. Bütün oruç tutan insanlara artıq iftar açan vaxtıdır. Oruçlarını Allah qəbul etsin deyirəm. Və bütün karantinə riayət edən insanlara da yenə də öz yollarında əzimli olmağa səs deyirəm. Çünki nə qədər çox biz bu qaydalara riayət edəcəksə, bir o qədər tez bu bəladan, bu dözülməz şəraitdən canımız qutaracaq. Elə şaxəli söhbətlərimiz və suallarımız olacaq. Ramazan ayının bugün 10-cu günü yaşayırıq. Rəhmət günləri geridə qalır, məğfirət günlərini keçid alırıq. Son 10 gündə isə bizə bağışlanma günləri vurğuluyurlar. Ramazan ayında oruç tutan insanın psixologiyası daha qaydasında olması üçün bir psixolog olaraq nə məsləhətlər görürsünüz? Çünki ac olan insanlar daha çox aqressiv olurlar. Belə deyirlər, belə işitmişik. İcazənizlə mən bunu deyim ki, həmişə hər hansı bir mövzula bağlı kommentariya verməyə ehtiyat edirəm ki, bildiyim, dərindən bələd olduğum mövzularda danışmağı xoşlayıram. Ələxüsus dinin bir çox sahələri, bir çox istiqamətləri çox həssasdır. Baxmayaraq ki, dinin bir psixoanalizi və psixologiyası var, yəni açıqlanır bu. Amma yenə də çalışıram həmişə dəqiq bildiyim bir mövzulara fikir bildirim. Bəzən deyirlər ki, oruç tutmağın insan orqanizminə xeyri var. Bəzən deyirlər, şəxsən mənim dərk elədiyim, ola bilər yanılaram, öz fikrimi səsləndirirəm. Dərk elədiyim oruçluq Ramazan ayı hər hansı bir xeyir güdmək məqsədi ilə olur. Burada sırf insan Rəbbinin məsləhətini, istəyini, onun gördüyü göstərişi həyata keçirdir. Və ona görə də elə hesab edirəm ki, bu Ramazan ayında oruç tutmaq, bu şərtlərə riayət eləmək birinci növbədə insana iradəsini gücləndirməyə təbii ki, kömək eləyir. Birinci növbədə insana özü ilə daha səmimi olmağa kömək eləyir. Baxın, mən düzdür iradəsizliyi məsələsinə həmişə deyirəm, tənbəllik və iradəsizsiz sözünə inanmam. Çünki ən tənbəl bir insana belə özünə sərf eləyən bir məsələ olsa, gecə 3-də durub dağın başına çıxmağa qadirdir. Amma hər bir halda bugünkü gündən düşünürəm ki, çox vaxtı müraciətlər olur ki, iradəmizi necə möhkəmləndirim, necə eləyim ki, qoyduğum məqsədlərə, hədəflərə nail ola bilim. Baxın, oruç tutarkən soruşdunuz ki, insanın psixologiyasına necə təsir göstərir. Ac olan insan əlavsız. Bəli, baxın, acılıqla acılığa çox böyük fərq var. Acılıq acılığa tay deyil, bab deyil. Mən bu fikir əslində rus dilindən tərcümə edib deyirəm. Özür maraqlı səslənir yoxsa yox. Baxın, insan ağrı, ağrı anlayışı var.
ağrı çəkir bir neçə insan götürək. Onların hər birinin çəkdiyi, yaşadığı ağrıya münasibəti fərqlidir. Məsələn, bir insan təsadüfən ayağını zədələyib, ağrıyır. Bir insan gedir, məqsəd yönlü bıçaq altına uzanır, estetik əməliyyat məqsədi ilə. Başqa bir insanın, tutaq ki, Allah uzaq eləsin, amma evladında bir xəstəlik var və onun xilası sırf tutalım sümük iliyi köçürmək lazımdır uşağa. Heç öz evladı deyil, başqa birisininkidir. Görürsünüz, böyük bir həvəslə gedir o da bıçağın altına uzanır ki, o əməliyyatı keçsin və o uşağın həyat bəxş eləsin də, yəni vasitəçi olsun dolayısı yolla. Təbii ki, insan təsadüfən ayağını zədələyərkən yaşadığı mənasız ağrıyla bu birisi digər iki ağrı arasında çox böyük fərq olacaqdır. Baxmayaraq ki, ağrı fenomen olaraq eynidir. Amma birində insan, birinci insan, o ayağını zədələyən insan çox ahuv eləyəcək, ağrıyacaq, şikayətlənəcəksə, ikinci və üçüncü insanda biz bunu müşahidə eləməyəcəyik. Çünki onların məqsədi var, hədəfi var. Adına olan universiteti bitirdiyim dahi Viktor Frankl da bunu deyirdi ki, həyatda hər bir şey mənası olanda çox gözəl və yerində olur. Eləcə də aclıq. Biri var insan sadəcə, məsələn, tutalım, bir məkandan başqa məkana gedir, yol üstü acdır, qida tapa bilmir deyə acdır. İkinci insan, tutalım, çəki atmaq istəyir, pəhrizə riayət edir və pəhrizin də çox negativ bir xüsusiyyəti var. Ona görə mən həmişə hamını səsləyirəm ki, pəhriz saxlamayın. Sağlam qida və sağlam həyat tərzinə əyləşmək lazımdır. Ümumiyyətlə, ömür boyu sağlam yaşamaq lazımdır və sağlam psixoloji baxışı olmalıdır insan həyata. Çünki pəhriz nədir? Pəhriz nə vaxtsa bitəcək və nəhayət ki, mən doyunca yiyə biləcəm psixologiyasına yaşayır insan. Və o dövrdə çox dözülməz və agresiv olur. İnsan çünki qəzəblənir, çünki o bir tərəfdən həm istəyir formada olsun, amma o birisi tərəfdən həm də istəyir, ürək istədiyi məhsulları qidalansın, yesin. Və burada şuuraltı konflikt yaranır deyə insan çox agresiv olur. Təbii ki, oruç tutarkən, əgər insan oruç tutursa sözün həqiqi mənasında, onun dəyərləri, onun baxış bucağı tamam başqadır. Və ona görə də orada o konflikt, ac qalım, çəki atım insandakı olan konflikt bu insanda yoxdur. Ona görə də oruç tutularkən yaşanılan aclıq sadəcə pəhriz saxlayan və yaxud da sadəcə qida bu an üçün tapa bilməyən bir insanın yaşadığı aclıqdan təbii ki, fərqlidir. Və bu hal, mən demirəm, ola bilsin ki, indi insandan insana fərq var, orqanizmdən orqanizmə fərq var və insanların niyyətləri də fərqlidir. İndi onu bir tək Allaha məxsusdur, biz bilə bilmərik kimin əsl niyyəti nədir. Amma bəli, bəzi insanlar var ki, müəyyən qədər əziyyət çəkir oruçluqda, amma eşitdiyimə görə, gördüyümə görə, müşahidələrimə biz həkim olaraq biz müşahidələrimizə söykənirik təbii ki. Görürük ki, çox vaxt insanlar əksinə deyir ki, mən adi günlərdə, məsələn, bir saat yeməyim gecikəndə özümə dözə bilmirəm. Amma Ramazan ayında çox rahatçılıqla mən bu orucu tuta bilirəm. Bu halı da mən müşahidə edirəm. Ona görə də təbii ki, Ramazan ayında oruç tutarkən yaşanılan... Takipçilerine canlı bir video başlat. Bekle, daha fazla takipçiye videona katılmasını söylüyoruz. 5.96.71.0.4 aktivdə. Bugün psixolog Elmirə Əkbərlə bərabər yaz dostlar. Sizin hər hansı bir sual və fikirləriniz varsa qısa və laqanik şəkildə verə bilərsiniz. Elmir bəy, idmanda proqramıdır. Proqramımız həftənin 6 günü saat 20-də fəaliyyət göstərir. Ölkənin yekən idman layihəsi 6 ilə yaxındır fəaliyyət göstərərkən idman ictimaiyyətinin insanları və idmandan kənar şəxslərlə birlikdə eyni zamanda idman da müzakirə aparacaq. İlərləyən dəqiqələrdə biz idman və psixologiya vəhdətindən də danışacağıq. Amma Elmir Əkbər nə qədər idmana marağı var? Demək, bizim ata tərəfindən gedir söhbət. Təbii ki, əslimiz Dağıstandan, orada da bilirsiniz də, insan dünyaya göz açanda oğlan uşaqlarla söhbət gedir. İdman və ləzginka o həyatın ayrılmaz bir hissəsidir. Razıyam. Bəli. İndi, yəni düzdür, mən qardaşlarım, həm uşaqları, digər həm yaşıt olan və yaxud da məndən böyük, məndən kiçik uşaqlarla o qədər də, onlar qədər də peşəkar, professional məşğul ola bilməmişəm idmanla. Ancaq mən özümdə idmanla mütəmadi çalışıram, məşğul olam və deyilənə görə heç də pis nəticələr də əldə eləmirəm. Yəni, hətta mən sizə deyim ki, bu karantində yeganə
Mənə sərf eləməyən məsələ o oldu ki, insanlar bu idman zallarından məhrum oldular. Çünki mən sizə deyim ki, əslində idman qədər insana psixologiyasına, fiziologiyasına, istər tibbi, istərsə də psixoloji baxımdan müsbət təsir edən çox az bir şey tanıyıram mən. Həyatda, ələlxüsusda söhbət üsküçülük kimi unikal idmandan gedirsə, mən həmişə təbliğ edirəm, jiu-jitsu çox yaxşı idman növüdür. Çünki bəzi idman növləri var ki, onlar məsələn, boksun, peşəkar boksun, biz bilirik ki, həmçinin müəyyən riski də var insan üçün. Amma aikido da çox kifayət qədər yaxşı, mötədil və təbii ki, ümumi, belə deyək, fitness, aerobika ki, bunlar ümumiyyətlə hamı üçün çox yerli bir məsələdir. Yəni, mən də məşğul oluram və bununla da düşündüyümə görə, deyilənə görə kifayət qədər fəxr eləyə biləcəyim bir cəhətimdir ki, ələxsus bizim sahədə bildiyiniz kimi çox heyif ki, bu o qədər də populyar fəaliyyət deyil idmanla məşğul olmaq. Ona görə də mənə çox vaxtı təəccüb edirdilər. Zalda mən qaldırdığım şəkili görəndə ki, sən necə ola bilər? Sən həkimsən, sən psixoloqsan və bu şəkildən məşğul edirsən. O zaman Elmir Əkbərin idmançı olmamağının səbəbi belə izah eləyə bilərəm ki, kitabları daha çox sevməsi idi. Baxın, belə demək istəyərdim, amma qorxuram yalançı olam. Sadəcə olaraq mənim elə oldu ki, uşaqlığım elə bir dövrə təsadüf elədi ki, müharibələr dövrü oldu. Köçdük, oradan iki Çeçen müharibəsi oldu, Qarabağ müharibəsi oldu və ona görə də yəni istədiyimiz qədər mənim, məsələn, bizim ailəmizdə məsələn, məndən başqa hamı musiqi, idman və təhsil. Üçü paralel gedibdir. Amma mənim uşaqlığım, mənim daha çox lap körpəlik yox, artıq o müəyyənləşən yaş dövrümdə iş elə gətirdi ki, bütün bu müharibələrin SSR dağıldı, bütün bu müharibələr başladı, çox heyif ki, baş qaldırdı və seçim eləməli olduq ki, hansısa birini əsas seçməliyik. Ona görə də təbii ki, incəsənəti tamamilə atdıq kənara. Təhsil, idmanla da yenə qeyri-peşəkar səviyyədə ancaq əmim uşaqlarıyla, xalam uşaqlarıyla, bibim uşaqlarıyla belə onlar peşəkar məşğul olanda, mən də gedib onların yanında vaxtım olanda təhsil arası qeyri-peşəkar məşğul olurdum. Neçə ildir psixologla məşğulsuz? Mən deyim sizə ki, ümumiyyətlə bu ixtisası necə seçdim? Orta məktəbdə oxuyanda bizdə o vaxt Elm və Həyat jurnalı var idi. Belə yadımdadır Boz, Rəngli, Səhv, Sözdə Azərbaycan dilində nəşr idi. Mən orada ilk dəfə psixoanaliz haqqında oxudum. Düzdür, bu tənqiddən ibarət bir yazıydı. Sonra Aha. maraqlandırdı və başqa mənbələrdən o dövrdə çox rus dilində jurnallar nəşr olunurdu. Oxudum, müəyyən məlumatlar əldə elədim, seçim arasındaydım. Psixoterapiya, yəni psixoanaliz o vaxt daha əsas tanıyırdım. Astronomiyaya mənim çox marağım var idi. İşin tərsliyindən mən okuduğum vaxtda astronomiyanı orta məktəb dərsliyindən çıxartmışdılar Ha. təhsilinə. Yəni mən özüm bu maraqlanıb oxudum. Bir də genetika. Bir üç sahəsi. Sonra belə deyək də rəml atmaq olmasın seçim eləyəsi oldu. Mənə dedilər ki, psixologiyaya iki yol gedir. Biri o vaxtı hələ belə deyildi. O vaxtı səhv eləmirəmsə cəmi bir universitetdə Azərbaycanda psixologiya fakültəsi var idi. Giriş balı da 20 bal idi səhv eləmirəmsə, yoxsa 40 bal. Yəni tibb universitetinə giriş balı hardasa 300, 400, 400-dən yuxarı idi. Orada 20 ya 40 bal idi oranın giriş balı. Ya oranı seçib gedib psixoterapiya ilə, psixoanalizdən yaxından təmasda ola bilərsən və yaxud da daha çətin yol tibb universitetindən müalicə fakültəsini bitirib və sonra uzun bir yol getməlisən. Təbii ki, ikinci yol sənə daha geniş səlahiyyət verəcəkdir. Həkim olacaqsan, müayinələri hər tərəfli apara biləcəksən, psixoloq olaraq müayinələr var, amma orada məhdud var da. Yəni orada nə müalicə resepti seçmək şansı yoxdur. Psixoloq diaqnoz qoya bilməz, müalicə yaza bilməz. Ona görə də həyatımda həmişə olduğu kimi çətin yolu seçdim. Mən, bu mənim bəlkə də xarakterimdən irəli gəlir. Fikirləşdim ki, astronomiya bu tərəfdədir, genetika və psixoterapiya ikisi bir tərəfdədir. Ona görə də bu tərəfi seçdim. Dedim ki, universitet illərində indi seçərəm də genetika olum, yoxsa psixoterapiya. Düzdür, genetika məni bugünə kimi də maraqlandırır, astronomiyaya da biganə deyiləm, amma psixoterapiyaya maraq məni üstələdi. Ona görə də bu psixoterapiyanı, psixoanalizi, loqoterapiya, bunlar psixoterapiyanın sahələrdir. Bu sahənin seçəsi oldum və təbii ki, belə deyək də, biz deyirik, insan sənəti seçməkdən qabaq sənət insanı seçir. Düzdür, indi çox belə
pragmatik insanlar var. Görürsünüz ki öz bakır bugün gündem ne talep edirsə ondan çıxış eləyir. Məsələn, Azərbaycanda psixoloq kimi sizin efirlərdə gördüyünüz insanların bəlkə də 80%-in psixologiya aidiyyatı olmayan insanlardır. Onlar o zaman aidiyyatı olmayan insanlardırlarsa, necə peşəkar psixoloq olaraq insanlara nəyisə tövsiyə və yaxud da köməkliyi eləyə bilirlər? Tak, onlar hiç peşəkar, hiç bir iş görmürlər de əzizim. Onlar sadəcə mətbəxtə bozbaş bişirən xala bir-birinə məsləhət görürsə, yaxud da əmi dayı, onlar sadəcə öz aləmlərində necə, bax sizə bir söz deyim, maklerlər var da, ev alqı satqısı ilə məşğul olur. Əvvəllər dəllal deyilən belə bir sənət olub. Onlar düşünürlər ki, və yaxud da tamada, toyda, yəni ki, söz danışıq bazası olan insan. Ən yaxşı halda onlar belə danışıq bazası olan insanlardır. Ki, bəzilərində hiç o danışıq bazası da olmur, görürsünüz ki. O zaman psixologiyanı qurtarmamış, sadəcə psixoloqla məşğul olan insanlar cəmiyyətə məyə gəlir ki, yaxşılıq eləməkdənsə pislik eləyir. Çünki onların bazası yoxdur. Yani bu barədə ümumiyyətlə təcrübəsi yoxdur. Əlbəttə ki, bu aslında cinayətdir. Sadəcə olaraq yəqin ki, bir gün gələcək bu məsələlər də öz lazımi hüquqi həllini tapacaq. Çünki, məsələn, diyetologiya. Hamı adın diyetologiya qoyur. Düzdür, insafən deyim ki, məsələn, psixologiyada əgər toxuculuq fabrikini bitirən də özünü psixoloq adlandırırsa, ibtidai sinif müəlliməsi də, musiqi müəlliməsi də, hamı da, yəni, hamı kommunilin, üzr istəyən rus demişkən, özünə psixoloq adı qoyur. Amma diyetologiyada adət üzrə heç olmasa bir tibbi təhsil olan adamlar bunu deyirlər. Amma ümumi tibbi təhsil kifayət deyil. Diyetologiya üzrə də o sahədə xüsusi təhsil almış insan olmalıdır. Və yaxud da kosmetologiya yerindən duran bir aparat aldırır öz arxasında duran kimdirsə, qohumu mu, yaxını mı və başlayır kosmetologiya. Amma bilmək lazım, psixologiya, diyetologiya, kosmetologiya bugünkü gün çoxları bu adları özünə götürsə də, bu sahələrdə çox ciddi peşəkar tibbi təhsil olan insanlar məşğul olmalıdır. Yoxsa cəmiyyət qurbanı elə cəmiyyət olacaq. Necə də ki, olur bizdə. Bir evladınız var yoxsa bir. idmanda heç vaxt görmək istəməmisiniz evladınızı yoxsa necə? Niyə istəməmişəm? Sadəcə Aha. o qızdır deyə onun üçün o qədər də maraqlı deyil. Ha, onun üçün maraqlı deyil. Bəli. Ümumiyyətlə bağışlayın sözü. Buyurun, buyurun. Onun üçün çox şey mənim istədiyimlə ziddi. Əsas da mənim üçün təəccüblü olan nə idi? Mən özüm çox əziyyətlə təqaüd proqramları əldə eləyə-eləyə xaricdə təhsil almışam. Ancaq onun dövründə şəraiti, şansı çox rahat idi. Xaricdə gedib oxumağa. Yəni proqramlar çoxdur. Artıq universitetlərə mən bələd idim. Universitetlər özləri bəlli oldu ki, təqaüdləri var. Amma o istəmədi. O getmədi. O oxumadı. Onu çox qane elədi. Biz də İqtisad Universitetini bitiribdi. Yəni oradakı təhsil, oradakı müəllimləri adam üstə Allah var deyib ki, yəni, mən də o müəllimlərlə təbii tanış olmuşdum. Getdim, gördüm ki, çox belə məni təəccübləndirəcək dərəcədə çox gözəl bir kollektiv. Yəni, mən iki dəfə belə təəccübləndim. Bir hərbi xidmətdə olanda düşdüyüm kollektivə çox təəccübləndim ki, yəni cəmiyyət mən gedəndə bilirdi, əskerlikdə belə olur, elə olur, ora. Gördüm ki, çox gözəl, çox ziyalı, çox insanpərvər, çox gözəl bir kollektivdə mən xidmət çəkdim. Gördüm ki, əslində heç də cəmaət düşünən kimi deyilmiş. İkinci dəfə də təəccübləndim. Doğrudan da mən onların universitetindəki təhsili getdim, gördüm. İndi mən o universitetin bütün fəaliyyətini qiymətləndirə bilmərəm. Mən o təhsili gördüm. Gördüm, doğrudan çox gözəl, çox mütərəqqi, düşüncəli insanlar, çox imtahanları da kompüterdə verirdi. Çox yəni gördüm ki, doğrudan da bəyənləndi. Eləcə də orada da, təhsildə də o dedi ki, mən istəmirəm. Mən də fikirləşdim ki, o mən idim, istəyirdim. O istəmir, o şəxsi seçimdir. Adını çəkməsəz də çəkməyə bilərsiniz. Problem yoxdur. Amma illər ərzində psixoloq olaraq fəaliyyət göstərirsiniz. Hansısa bir idmançının sizə müraciət etdiyi olubmu? Bizdə, mən bunu bax, çox ağırlı bir məsələmizə toxundunuz. Praktik psixologiya və psixoterapiya ilə məşğul olan insan bilməlidir ki, bizim çoxlu qanunlarımız var. Hansına ki, biz ləbbeyk deyib tabe olmalıyıq. Bu vacib şərtdir. Və hətta bizim tabe olduğumuz qanunlar, beynəlxalq qanunlar, yerli qanunlarla ziddiyyət təşkil edərsə, biz o beynəlxalq qanunun tələblərinə riayət eləməliyik. Məsələn, əgər bir insan gəlir, mənə deyirsə ki, mən gedirəm bir cinayəti törətməyə, mən bir psixoterapeut kimi mən özüm onu o yoldan çəkindirməliyəm. Ancaq mənim ixtiyarım yoxdur ki, ondan polisə və yaxud da hansısa bir digər orqanlara xəbər aparım, xəbər deyim. Bu cinayətdir bizim işimizdə. Yəni bizim çox belə necə deyim sizə
özünə məxsus fəaliyyət sahəmiz var. Çox özünə məxsus. Məxfilik isə bizim üçün ən birinci yerdə duran bir məsələdir. Ona görə də siz dediniz, ad çəkmədən təbii ki, mən ad çəkə bilmərəm. Amma təbii ki, digər sahələrdə olduğu kimi peşəkar idmançılardan da müraciət olur. Ən xüsus son dövrlər hansı ki, insanlar artıq daha inkişaf edib, dünya görüşü artıb. İdmançılarımız, öz dəyərli su idmançılar ki, onlar xaricdə olublar, onlar xaric experience, təcrübəsi olan insanlardır. Təbii ki, onlar xaricdə görüblər ki, var. Gələndə dedilər ki, də müraciət edirik, bəs mən filan yerdə gördüm, məhəddəl qaldım ki, hədə onlar belə aktiv olaraq psixologa, psixoterapiyyət müraciət edirlər. Ona görə də mən də gəlmişim, yəni vacib deyil. Eləsə olur, bəzi konkret problemlə gəlir. Eləsə olur ki, yəni, konkret problem yoxdur, deyir ki, mən onu gördüm və gəldim ki, yəni mən də müraciət edeyim. Hər halda onlar bunu eləyirlərsə, demək bunun bir faydası var. Belə müraciət edirlər və təbii ki, faydasını da yəqin görürlər ki, bu bugünkü gün artmağa doğru gedir. Bu barədə bəlkə sizə çox amma çox təcrübənizə suallar verirlər, amma bir daha da toxunub bu məsələni bir balaca genişləndirmək istəyirəm. Niyə görə hələ də, bəlkə belə deyilsə, siz mənə razı olmayıb öz subyektiv fikrinizi söyləyə bilərsiniz məmnuniyyətlə. Niyə görə hələ də psixologiyana gedənlərə qəribə baxırlar? Ki, və yaxud da kimisə psixoloji problemi varsa, onu gizlətməyə çalışır ki, qoy, qohumumda, əqrabamda bilməsinlər, mən psixologiyana getmişəm. Bəlkə də ifadəmə görə üzrüstürəm, mənə bir dəli olmuş bir damğasını vuracaqlar. Hələ də, yoxsa mən keçmişdə qalmışam, indi belə bir şey yoxdur. Demək deyim sizə, təbii ki, mən fəaliyyətə başlayan dövrdən indiri müqayisə eləsək, İndi tamam başqa bir vəziyyət. Əvvəl insanlar eynək taxırdı, şlyapa, yapapaq, şarf, isti vaxtı belə elə gəlirdilər ki, heç kim görməsin, heç kim tanımasın. Yəni, qara arxa qapıdan gəlin belə. Amma indi hətta məşhur insanlar var ki, show biznes əhli, hansı ki, yəni, həyatda rast gəlməmişəm. Amma mən deyir ki, falan kəs dünən danışırdı məclisdə ki, mən də gedirəm, elə maraqlıdır ki, Elmir Kuşetkada uzara, psixanaliz yazdır ki, çünki mən də Kuşetkada getmirdə, mən etsam, eksistensial psixanalizlə məşğul oluram, yəni orada Kuşetka istifadəyə ehtiyac yoxdur. Yəni demək istədim odur ki, bugünkü gün hətta getməyən insan belə, getdiyini söylüyürsə, bu deməkdir ki, haradasa da psixoterapiya müəyyən qədər bir prestij halında alıb. Burada təbii ki, sizlərin, yəni kütləvi informasiya vasitələrinin fəaliyyətiniz çox yerinə düşəndir. Buna görə biz sizə təşəkkür edirik, təbliğ edirsiniz, insanları maarifləndirirsiniz, gözü açılır. Təbii ki, yəqindir, kimsə də müəyyən qədər baxırlar xarici Hollywood filmlərinə, baxırlar orada görürlər ki, İnsanlar gedirlər, müraciət edirlər, biraz da oradan götürürlər. İndi təbii ki, zaman dəyişibdir və gözəl bir lətifə var. Tərcüməsi Azərbaycan dilində belədir ki, psixoterapevtin kabinetində ağlamaq, psixiatrın kabinetində gülməkdən daha yaxşıdır. Sizə və eyni zamanda bir müşahidələrinizlə psixoloqların yanına gələnlər daha çox hələ də qızlardır, yoxsa oğlanlarda bu bərabərləşir bu göstəricidə? O əvvəllər idi, ki, qızlar, qadınlar, xanımlar daha çox gəlirdilər ürəklərini. İndi faiz etibarı nə qədərdir? İndi, məsələn, mən onu faiz deyə bilmərəm, amma ən azından bəlkə də yəqin ki, 50-50-yədir. Yəni, indi özdə mən sizə bir söz deyim. Buyurun. Çox özünü təsdiqləmiş, özünü sözünü deyən, çox səlahiyyətli, çox özünü realizə eləmiş insanlar görürsünüz ki, gəlirlər kişilər, bəylər, gənc ya orta yaşlı və bir gəldə müəyyən gedir bundan görürdülər, çox da mariflidirlər, çox da məlumatlıdırlar. Gələndə soruşurlar ki, doktor, siz hansı metodla işləyirsiniz? Jungun, Freudin, yoxsa Frankl, Talın da mən deyirəm, əhsən, bravo, ya, ürəyimdə çox sevinirəm ki, demək, yəni, dəyişiklik var. Çünki əvvəllər psixoterapiya ilə psixiatr qəbulunu belə fərqləndirə bilmirdilər. Əvvəl gedirdilər nevropatologa, nevropatolog da onlara yazırdı narkotika bənzər tərkibli asıllıq yaradacaq preparatları. Xoşbəxt edib, buraxırdı evlərdə, insan gedirdi, bir müddət o narkotik tərkibli preparatı içirdi, bir müddət o sakitləşirdi, sonra preparatın təsiri itirdi, təbii ki, orqanizmdə tolerantlıq yaranırdı, əvvəlki problemdə qayıdırdı, üstə gələk o dərmandan asıllıq problemi də yaradırdı.
Yani ama indi belə deyil də müəyyən qədər insanlar hamı olmasa da yəni ki bu məsələləri aydın təsiri olan mütərəqqi insanlar var. İllərdir televiziya və radiolarda o qədər də çox eşitməmişəm, amma televiziyalarda, proqramlarda sizi çox görürük. Bəlkə də bu sualı sizə verməyiblər. Verməyiblərsə ilk dəfə də mən verəcəm. Maraqlıdır mənim cavabı. Bəs psixoloqların özü psixoloqa getməyi, müraciət etməyi ehtiyac görürlərmi? Yoxsa elə psixoloqam özüm, psixoloji problemim varsa özümün dərmanıyam. Çox gözəl. Baxın, bayaq mən fikirləşdim ki, sui-istifadə eləməyim vaxtınızdan. Çox uzatmayayım özüm haqqında nə isə məlumat danışmaq. Biraz təvazökarlıqdan da Estağfurullah. kənar çıxır. Amma çox gözəl məsələyə vurğuladınız, sual verdiniz. Bizim sənətimizin bir vacib tələbi də daimi şəxsi analiz və terapiya və daimi supervizyadır. Yəni, nə qədər ki biz bu peşə ilə məşğul oluruq, biz paralel olaraq həftədə bir dəfə öz şəxsi terapiyamızı və yaxud da analizimizi keçirik və bir dəfə də supervizyamızı. Məndə iki supervizorum var, biri Sankt-Peterburqdan, Anna Vladimirovna Vasilyeva, Rusiyanın baş psixoanalitiki, biri də Elizabet Lukas Viyanada. Həftədə bir dəfə onlarla öz şəxsi zəminimdə, öz şəxsi analizimi keçməliyəm, keçirəm də və həftədə bir dəfə də hərəsinə, həftədə bir dəfə də superviziya keçirəm. Onlar mənim supervizorlarımdır. Yəni hər hansı bir case təqdim eləyirəm, çözürük, analiz eləyirik. Onlar mənə konsilium kimi də ikimizin aramızda belə bir konsilium gedir və bu beynəlxalq təşkilatın, mənim təhsil aldığım beynəlxalq universitetin tələbidir ki, bizim lisenziya ki hər ildən elə uzadılır. Bu ən vacib tələblərdən biri budur. Çünki mənim həyatımda baş verən hər hansı bir hadisə ki olur daima həyatımızda nələrsə baş verir, o mənim fəaliyyətimə sirayət eləyə bilər. Onun profilaktikası aparılsın deyə bu şərt vacibdir. Bugün bir şahmatçının, bugün bir futbolçunun, bugün bir cüdoçunun, bugün bir güreşçinin idman faaliyetinde psikoloji durumlarını beraber seviyede götürmek olar mı? Yoksa şahmatçının psikoloji durumu tamam başka olur, futbolçunun tamam başka olur, güreşçinin tamam başka olur. Deyim ki sizə ümumilikdə balans olaraq onların yəni bir insan olaraq hər birinin psixoloji durumu eyni qiymətləndirir. Yəni insan nə dərəcədə özünü realize eləyə bilir, nə dərəcədə adaptasiya qabiliyyətləri yüksəkdir filan filan filan. Amma məşğul olduğu idman növündən asılı olaraq bu psixoloji qabiliyyətlər cürəbəcürə formada öz realizasiyasını tapır. Məsələn, əgər insan bir basketbol, voleybolla məşğul olursa, futbolla məşğul olursa, bu kollektiv idman növüdür. Onun tamam başqa şəxsi keyfiyyətləri inkişaf etdirmək lazımdır. Amma şahmatla məşğul olursa tamam başqa, bodybuildinglə məşğul olursa tamam başqa. Yəni demək istədiyim odur ki, bunların hər birinin necə ki bir idman olaraq tələbləri fərqlidir. Heç vaxtı ağır çəkili atletika ilə məşğul olan insan gedib karate ilə məşğul ola bilməz və əksinə. Eləcə də psixoloji baxımdan da burada bir sıra xüsusiyyətlər var ki, orada fərqlidir də. Hətta mən sizə deyim ki, etnik psixologiyanın da burada rolu var. Fikir verin, Azərbaycanlılar tək idman növlərində uğur qazanırlar, ümumiyyətlə Qafqazlılar. Razıyam. Amma kollektiv idman növlərində bu uğuru qazana bilmirlər. Bir məsələyə də toxunum. Bəzən valideynlər uşaqlarını 4-5 yaşlarından şahmata qoymağı üstünlük verirlər. Biz bir psixolog olaraq necə məsləhət görürüz? O yaşda uşaqlar üçün şahmata başlamaq ağır deyil mi? Her şey asılıdır ki, onu uşağa necə təqdim eləyəcəyik. Ümumiyyətlə, valideynlər bilməlidirlər ki, 7 yaşa qədər, mən 6 yox 7-ni xüsusilə vurğulayıram, uşağa hər bir şey əyləncəvi, könüllü və maraq əsnasında təqdim olunmalıdır. Çünki məsuliyyət hissi 7 yaşdan sonra formalaşır insanda. Yəni, sən dərslərini hazırlamalısan, cavab verməlisən, mallar məlilər 7 yaşdan sonra olur. Ona qədər, yəni, əhsən o valideynə ki, uşağını maraqlandıra bilib o şahmata.
Və yaxud da indi təbii ki, söhbət əsl maraqdan gedir. Söhbət şantajdan getmir. Sən şahmat oynasan, mən səni sevəcəm. Oynamasan, səni sevməyəcəm. Aparım uşaqları evinə atacağım. Yəni, bundan getmir də söhbət. Təbii ki, yəni, yeri gəlində mütəxəssislər də bu sahədə kömək eləyə bilər valideynlərə. Yəni, şahmata daha erkən yaşda qoya bilər, amma dediyim şərtlər daxilində. Bu, həmçinin aiddir xarici dil öyrənməyə, bu, həmçinin aiddir. Nə bilim, rəqsə və s. Suallarım çox doğrudur. O zaman ardarda vaxt temədən səsləndirmək istəyirəm. Hələ də bu problemimiz var, hələ də bu dərdimiz var, hələ də bu yanaşmamız var və bu yaramız var. Valideynlər öz övladlarına qonşu, qohumun uşaqlarını nümunə göstərib öz övladlarını əksildirlər. Bunu necə mübarizə aparaq, qardaş? Hələ də var bu. Baxın, bu böyük bir bəladır. Hər dəfə bunun haqqında belə ürək yanğısı ilə, ürək ağrısı ilə danışıram ki, bu uşağın evini yıxmaq deyil. Flankəsin uşağı 5 aldı, sən bugün 4 aldın. Flankəsin uşağı, məsələn, futbolda 2 qol vurdu, sən 1 qol vurdun və s. və ilə axır. Ümumiyyətlə, mən sizə bir sirrin üstünə açım ki, uşaqların psixoloji problemlərinin səbəb, ümumiyyətlə, əsas və qeyri-əsas, ümumiyyətlə, səbəbi, yaranma səbəbi, müalicə yolu ancaq o ailə, o mühitlə mümkündür. Yəni, valideynlər və ətrafında kimdə ona yaxın onlarla. Siz o uşağı, məsələn, psixoterapist görmədən belə valideyn və ətraf mühiti ilə işləyə-işləyə uşağın problemini aradan qaldıra bilər. Amma əgər konsultasiya necə ki, çox vaxt edirlər, təkcə uşaq gəlir, gedirsə, valideynlə kontakt yoxdursa, o uşağın problemi həll olunmayacaqdır. Varı indi yalandan adlarını qoyur, uşaq psixologiyam, nə bilim, nəyəm, yeni doğulmuş psixologiyam, gülməli-gülməli adlar qoyurlar özlərinə, uşağı salır içəri, şəkil çəkək, nə bilim, rəqs eləyək, oyun oynayaq. Bu psixoloji iş deyil, təbii ki, bu psixoterapiya deyil. Uşağın problemlərinin həlli, yəni söhbət əgər beyin patologiyasından getmirsə, söhbət ağır patologiyadan getmirsə, bilavasitə valideynlə və hətta ağır patologiya olanda da yenə valideynlə işləmək lazımdır, uşaqla işləmək lazımdır. Sadəcə demək istəyirəm ki, hətta davranış pozuntusu filan olunca uşağı görmədən də təkcə valideynlə işləməklə o problemi aradan qaldıra bilərik. Xülasə, demək istədiyim odur ki, uşaqlarda baş verən hər bir şeyin səbəbi siz, mənəm, biz böyüklərik. Və ən böyük bağışlı bunu travmada o müqayisə travması. Deməklə, dünyada müqayisə qədər tərbiyəsiz bir şey yoxdur. Üzr istəyirəm. Yəni, insanlar, ay, flankəs xanım, flankəs xanım səndən qəşəng idi. Ya tutaq ki, sən 5 kilo qaldırsan, amma flankəs 10 kiloyla da idi. Yəni, bu şeylər etikadan kənardır. Uşağa qarşı isə bunu eləmək, uşağın psixikasını baltalamaq deməkdir. Növbəti sualıma cavab elə indiki verdiyiniz cavablar və haradasa 90-95% aldım növbəti sualının cavabını, amma yenə də vermək istəyirəm. Bəlkə fərqli detallar var toxunmalı. Bugün uşaq, fərq yoxdur, 4-cü, 5-ci, 6-cı, 7-ci sinif fərq yoxdur. Uşaq yuxudan durub. Bugün məktəbə, bugün də məktəbə gedib və yaxud da sabah yenə durur, məktəbi sevməməyinin, məktəbə getməməyinin günahkarını valideyndə axtarmalıyıq, müəllimdə axtarmalıyıq, yoxsa tədrisdə axtarmalıyıq? Aha, elə siz səbəblərin hamısını sadaladınız, çünki onun səbəbi ya valideyndədir, ya müəllimdədir, ya müəllim deyəndə müəllim... Daha çox günah kimə düşür? Söhbət Azərbaycandan gedir. Bəli, Azərbaycandan. Azərbaycanda söhbət daha çox təhsil sistemindədir problem. Müəllimlərdə mən problemi daha az görürəm. Çünki müəllim, məsələn, nəyəsə görə müəllim deyəndə biz həmişə ibtidai sinif müəllimləri yadımıza gəlir də. Yəni, ibtidai sinif müəllimləri ümumiyyətlə istənilən ölkənin ən strateji vacib məmurları deyərdim sizə. Bütün insan formalaşır. O yaş dövründə, hansı yaş dövründə ki, ibtidai sinifdə. O dövrdə insan Hitler də ola bilər, Einstein də ola bilər, Stalin də ola bilər, Newton də ola bilər. Ona görə də o insanları biz əlimizdə, ovcumuzda gəzdirməliyik. Ən yüksək əmək haqqını onlara almalıdır. Ora ən intellektual və mənəvi saf insanlar seçilməlidir ki, o uşaqla, siz bilirsiniz, ibtidai sinif müəlliməsi ola bilər ki, uşaqla intriqa aparsın, təsəvvür edirsinizmi? Yəni, ora ona görə də mənəviyyatı saf olan xeyr-xalq bir insanlar olmalıdır. Və mən çox vaxtı görürəm ki, bəzi, söhbət hamıdan gitmir, bəzi valideynlər, görürəm özdə, düz deyil, mən bugünkü gəncliyi çox dəstəklirəm, çox sevirəm, çox inkişaf eləmiş gənclikdir. Amma bəzi gənc valideynlər çox tərbiyəsiz aparırlar özlərini məktəbdə, müəllimə qarşı.
Fironluq eləmək iddiasına düşürlər. Uşaqlarının daha az ağıl nümayiş elətdirirlər bəzi valideynlər. Ona görə də ən az günah müəllimlərdə görürəm. Günahın böyük hissəsi ümumi təhsil sistemi və valideynlərdədir. Sosial şəbəkələrin cəmiyyətdə xeyri daha çoxdur yoxsa ziyanı? Gəlin burada bir vergi qoyaq, çox istəyirəm, hətta dinləyici var. Sonra bu sualıma cavab alacağım. Bilirəm ki, bəlkə də çox səslənən bir sual verdim ama sizə. Eyni zamanda maraqlı cavabı alacağımı əminim. Gəlin hətta ki, dinləyicini qəbul edək zəhmət olmasa. Alo. Alo. Aşağımız xeyir. Salam aleyküm. Hoş geldiniz. Allah'ım, ne var, ne var. Teşekkürler. Təbrik edirəm işə qayıtmağa görə. Minnətdaram, minnətdaram. O psixoterapevti dəvət eləmizə çox maraqlıdır. Psixoloq Elmir Əkbər. Minnətdaram. Buyurun. O sual verdi ki, o dərmanlarla maruz edirlər, sonra tərzən həmən şey qayıdır gedəndən sonra. Bu yolda şurada dərmanla maruz edir, yoxsa nə bunun forma, maruzə formaları nətədir? Mesela bende de test ve strese geçmek olur, ne bileyim, depresiye düşme olur, hiç neden olurum, beş ay böyle olurum, beş ay böyle olurum, yani. Elmir Bey, canlı yayında ne meslek verebilir, ne söyleyebiliriz, buyurun. Ümumiyyətlə, eğer insanın sıkıntısı sırf psixoloji karakter daşıyırsa, depresiya, ruh düşkünlüyü, insan həyatdan zövq ala bilmirsə, insan həyatının mənasını itirib, bilmir niyə yaşayır və yaxud da çox əsəbidir, gərgindir və yaxud da təşviş həyəcan içərisindədir və yaxud da hansısa bir qorxusu, fobiyası var, ölüm qorxusu, xəstələnmək qorxusu, sevdiyi insanları itirmək qorxusu və yaxud da bu banal lift qorxusu, metro qorxusu ola bilər və yaxud da obsesiv kompulsiv pozuntu deyilən bir diaqnozlar qəribə vərdiş və xüsusiyyətləri olan insanlar. Hansı ki, məsələn, vərdişdə 5 dəfə sağa baxır, 3 dəfə sola, qapını örtəndə açır, bağlayır, 2 dəfə sonra gedir. Əlini 2 dəfə yox, bir çox yuyur, vasvasalı xəstəliyi deyirlər. İnsanın öz iradəsindən asılı olmayaraq arzu eləmədiyi fikirlər gəlir beyninə. Bu qorxu fikirlər ola bilər, sevdiyi bir insan haqqında təhqiramiz fikirlər ola bilər. Yəni də xülasə, insan iradəsindən kənar bir fikirlər, xatirələr onu bilirsə, bunlar sadaladıqların, psixoloji sıxıntıların bir qismidir. Belə bir hallar varsa, bunun beynəlxalq səhiyyə təşkilatının qaydalarına əsasən, beynəlxalq protokollara əsasən, əsas müalicə üsulu psixoterapiya seanslarıdır. Təbii ki, psixoterapiya seansı nədir? Mən onu demək üçün 20 illik təhsilim haqqında danışmalıyam. Mən bunu izah eləmək çox qəlizdir. Amma dərmanla necə istifadə edirik? Bəli, bəzi hallarda biz dərman istifadə edə bilərik. Çünki əgər söhbət psixoterapevtdən gedirsə, o həkimdir. Yəni, onun təhsili var, tibbi təhsili var və o dərman yaza bilər. Amma biz çox gözəl bilirik ki, bu dərmanı yazanda biz pasientlər deyirik, bu müalicəvi xasiyyət xarakter daşımır bu dərman. Dərman ikinci dərəcəlidir, köməkçi və dəstəkləyici rol oynayır. Əsas müalicə metodu psixoterapiya seanslarıdır. Bəzi bir məsəl ki, mənə daha çox firma dərmanları yazılırlar. Psixoterapiya, psixologiyana gedəndə. Bəli, bilirsiniz, insanlar hələ də sovet təfəkküründə qalıbdır. Bilmirlər ki, sovet devrində var idi hər şey. Sovetin istehsalı və firmaların xaricdən gətirdiyi dərmanlar. Bu da yarandı sovet dağılan devirdə. İndi artıq, yəni, bütün firmalar firmadır, belə deyək. Sadəcə olaraq var insaflı firmalar, hansı ki, dərmanı maya dəyərindən çox da baha artıq qiymət qoymur üzərinə. Bəzilərdə, bəzi həkimlərdə faiz alır, yəni o dərmanları yazır ki, o dərmanları yazır, mən orada faiz gələcək. Həkimlər, deyim sizə, dərman yazır, o dərman satan firmalar ki, Azərbaycanda bütün dərmanları firma gətirir də bugünkü gün. Ona demək istəyirdim. O firma ona faiz verir. Həkim göndərir başqa həkimin qəbuluna, o həkim ona faiz verir. Göndərir lazım olmayan halda hər hansı bir müayinəyə geçsən bir MRT-si keç, bir KT-si, söz yox, mən 10-cu mərtəbədən baş üstə yıxılmış adamı KT-yə göndəririksə, MRT-yə göndəririk, bu göndərmək lazımdır. Amma yersiz yerə göndərirlər, ondan faiz alırlar. Yəni, belə çirkin işlərlə məşğul olan çox heyif ki, həkimlər, psixologlar çoxdur. Mən hələ həkim və psixolog olanları deyirəm, amma hələ o dələduzlar ki, var həkim deyil, ya psixolog deyil, özünü belə adlandırır, onlar heç də. Bir qaydasız döyüşlə məşğul olan şəxs, düzdür, Azərbaycandadır ki, kifayət qədər qaydasız döyüşlə məşğul olan şəxs var. Sualım cəmiyyətdə bir balaca fərqli düşüncə ilə
algılanmasın. Ama bir kaydasız dövüşle məşğul olan şəxsin idmandan kənar cəmiyyətə faydası, onun psixoloji durumunu üst səviyyədə olduğunu, daha pik səviyyədə olduğunu deyə bilərim? Yoxsa nə olsun qaydası döyüşlə məşğuldur? Heç bir psixoloji problemi ola bilməz. Birincisi mənim əzizim, deyim ki, burada bizim hamımızın tanıdığımız qaydasız döyüş heç də tam qaydasız döyüş deyil. Qaydasız döyüşləri mən görmüşəm Dağıstanla Çeçenistan arasında, Kizlərdə, filan yerlərdə pulla. Qara döyüş bazarları var, orada yığılışlı var, qaydasız döyüş odur. Yəni, onu görsəz, siz görərsiniz ki, bu baxdığımız qaydasız döyüş heç də qaydasız deyil əslində. Yəni, o ki, qaldı bu, yəni sizin verdiyiniz sualda nəzərdə tutulan, bilirsiniz, çox heyif ki, mən bunu bir, bu da son illərin problemidir. Müşahidə edirəm ki, insanlar nə ilə məşğul olurlarsa ancaq onunla məşğul olur da həyatında. Ondan başqa heç nə haqqında düşünmək istəmir. Fikirləşirsə ki, bu idmançıdırsa, demək bunun beyni ağından gəlmə, ağabbaq, bakirə bir xətsiz olmalıdır. Yəni, bu heç nə bilməsə də olar həyatda. Yəni, Pifagor teoreminin adını eşitməsə də olar. Yəni, bu belə deyil, təbii ki. Ona görə biz tez-tez təəccüb edirik ki, ayda, falan kəs, Rusiyada, məsələn, bir müğənni Poznerin verilişində elə ağıllı kəlmələr danışdı ki, biz də elə bilirdik, müğənnilər elə kəmsavad, səviyyəsiz, dünya görüşsüz olmalıdır. Ya hər hansı bir müğənnini bir yerdə gördüm, elə savadlı danışdı ki, yəni o qədər bu geniş yayılıbdır ki, savadsız müğənnilər, dünya görüşü olmayan müğənnilər, ya idmançılar, ya elə mütəxəssis olsun. Tutaq ki, bir ara, yəni doğrudan da gedir, tutaq ki, Türkiyədə deyir, uzman qılman hoca olub gəlib. Baxırsan ki, bu üst çənənin sağ dişlərini çıxardırsa, alt çənənin sol dişlərindən anlayışı qətiyyən yoxdur. Avstriyanın paytaxtını Sidney bilir də. Yəni, demək istədiyim odur ki, elə həkimlərin içində belə dar düşüncəli dünya görüşü olmayan insanlar var. Bu, daha çox şəxsiyyət problemidir. Çünki, yenə deyirəm, bizdə çox heyif ki, bir tərəfli yanaşma var da. Bu, idmançı olsun, incəsənət xadimi olsun, elm insanı olsun. Bunun birinci şəxsiyyət kimi yetişdirilməyi məsələsi var, faktoru var. Onun dünya görüşü, onun şəxsi mənəvi keyfiyyətləri. İkinci də, onun ümumi bir savad bazası olmalıdır. Siz götürün türkləri, və bizim insanları. Götürəndə bəlkə də türklər hansısa dar sahə üzrə daha savada yələnirlər. Amma baxırsınız ki, onların dünya görüşü çox dayazdır. Amma bizdə məsələn, yaxşı bir insanla oturub danışırsan, bəlkə də şələ bir yüksək ali təhsili yoxdur. Başqış, bəlkə də ali təhsil almayıbdır. Amma görürsünüz, coğrafiyadan məlumatı, tarixdən məlumatı. Yəni, demək istədiyim odur ki, kapitalizmin bu üzü də var. Ki, görürsünüz, insan ancaq mənim çörəyim bundan çıxırsa, mən bundan artıq heç də bilməməliyəm düşüncəsi ilə yaşayırlar. Amma təbii ki, bu belə olmalı deyil. Təbii ki, insan qaydasız döyüşlə məşğul olursa da, onun müəyyən bir dünya görüşü olmalıdır, onun müəyyən bir mənəvi həyatı olmalıdır, bir psixi durumunun bir çox şaxəli olmalıdır, bir rəngarəng olmalıdır. Yəni, təbii, siz də bir operaya gitsəz, orada hansısa bir peşəkar idmançını görsəz, yəqin ki, sevinç təəccübü yaşayacaqsınız ki, o hara, bu hara. Yəni, bu stereotip artıq bizdə formalaşıbdır. Amma mən inandırıram ki, məsələn, zallara gedəndə, məşğul olanda görürsən ki, kənardan adamlar hamı elə bilir ki, ora yığışanlar hamısı çox özür istəyirəndə küt və çox pis xasiyyətli, köbut, yəni ki, çox acı, dilli, çox acı qəlbli bir insanlardır, amma əksinə görürsünüz ki, orada kifayət qədər çox xeyirxalq, mülayim, insanpərvər və kifayət qədər dünya görüşlü insanlar da var. Amma çox heyif ki, digər sahələrdə olduğu kimi idmanda da bu kütləvi deyil. Sizə bir sual, bayaq mən verdiyim sual açıq qalmışdı. Ona cavab alıb, daha sonra başlar-başlamaz suallarımı çox yordum sizi, bir musiqi vasitəsi verərək. Sosial şəbəkələrin cəmiyyətə xeyri daha çoxdur, yoxsa ziyanı? Aha, demək, və bugünkü gün mən çox ağrı ilə bir şey müşahidə edirəm ki, bizim insanların bir qismi bu sosial şəbəkə kimi faydalı bir sahələri çox böyük uğurla ziyana çeviriblər. Özləri üçün də, cəmiyyət üçün də. Dezinformasiya yayırlar, girib fake profillərlə görürsünüz, kimlərin sünvanına təhqir yazırlar, öz daxili çirkəplarını tökürlər ətraf. Mühiti çirkləndirirlər özləri ilə, öz fikirləri ilə. Çox heyir ki, bugünkü gün biz həddən artıq çox
ziyanlı təsir müşahidə edirik ki, əslində bu belə olmalı deyil. Əslində insan ağılla, məntiqlə, doğru qaydasında istifadə eləsə nədənsə, onun da xeyrini biz görə bilərik. Necə ki, məsələn, atom bombası ən təhlükəli bir silahdır, amma atomdan sülh məqsədi ilə də çox gözəl istifadə eləmək mümkündür. Elə adi bıçağın özü ilə də cinayət törətmək mümkündür. Ona görə də düşünürəm ki, sosial şəbəkələri problemə və cinayət mənbəyini çevirənlər də elə insanların özüdür. Bir neçə dəqiqəlik musiqi vasitəsinə ayrılırıq. Çox maraqlı söhbət gedir hal-hazırda və mən həqiqətən zövq alıram. Həm söhbət olduğun insan doğrudan da savadlı olanda qarşıdakı insan eyni zamanda ondan çox şeylər öyrənir. Mən sizdən öyrənirəm. Estağfurullah. Bu günüm ol. İntizar və Meti səslənir FM 104 dalğasında. Əli yeri gəlmişkin, üçüncü ilə intizar qonağımız olacaq. Daha sonra Elmir Əkbərlə qaldığımız yerdən suallarımız, söhbətlərimiz davam edəcək. Başqa-başqa suallar da hazırlamışam. Maraqlı efir olacaq və eyni zamanda 596-71-04-də aktiv dəniz dostlar. Bugün qonağımız psixoloq Elmir Əkbərdir. Dalğamızı dəyişməyin. Yormadım sizi. Yok. Yaxşı gedirik. İşləndə yolla. Həqiqətən toxunduğumuz söhbətlər çox yararlı söhbətlər ha. Uşağınızdan heyvan olarak bir balık saplamışıq deyə. Yəni nə vaxt istəsəz o barədə geniş-geniş danışa bilərik. İntizar və Metini bugünüm oldu. Dinlədiniz əziz dostlar. Sabah Namik Abbasov idman jurnalisti qonağımız olacaq və təxirə düşən futbol çempionatları və eyni zamanda beynəlxalq idman yarışlarından söhbət açacağıq. Həftənin 3-cü günü İntizar və Metini, həftənin 4-cü günü isə Taekwondo Federasiyasının vitse-prezidenti Niyamətdin Paşayev və Taekwondo isə milli komandanın gənclərdən ibarət baş məşqçisi Mamed Abdullayev və Taekwondoçu Ayxan Tağzadə qonağımız olacaq.
Yani Elmir Ekber'in konkret olarak simpatiya gösterdiği, sevdiği veya da sevmediği ayrıca bir manövrün adını çekebilmeliyim. Hansı manövrü hiç sevmirsiniz? Sevmirəm boksu. Aha. Daha doğrusu mən düz demirəm. Sevmirəm deyəndə maraqlıdır, sevirəm əslində. Amma o çox ziyanlıdır deyəm. Aha. Onun həmişə anti-reklamla aparam. Axır dövrür sevmirəm futbolu. Niyə? Niyə axır dövrlərdə? Yenə də əslində futbol bəlkə də maraqlıdır. Uşaq vaxtı sevirdim, oynayırdım. Ona görə ki, bizim uşaqlar futbola alid olurlar, oxumurlar. Ha. Deyirlər ki, mən böyüyüb, radalid olub, milyard euro pul qazanacaq ayda. Başa düşürlər ki, yəni, bu nədir də? Yəni, bu uşaqlarımızı konkret düz yoldan uzaqlaşdırır. Bəlkə düzgün başa sala bilmirik. Baxın, bilirsinizmi? Ona görə də ya biz gərək köklü olaraq təhsil sistemində böyük islahat eləyək və uşaqlara hər şeyi düzgün başa salar. Hı-hı. Ya da o daha uzun yoldur da. Ona görə də qısa yol mən onda görürəm ki, valideynlərə ümumiyyətlə tövsiyə eləmək ki, yaxşı olar ki, üzgüçülük, yaxşı olar ki, cüvcici, atletika, indi yaşdan asılı olaraq yüngül və yaxud da ağır, güləşin özü pis deyil, aikido gözəldir. Bunlar mənim ən böyük simpatiyam olan idman növlərdə, eyni zamanda basketbol, voleybol. Səhər nə vaxt sonuncu dəfə durub qaçıb Elmir Əkbər? Baxın, yalan deməyim, mənim səhər durub qaçmaq vərdişim yoxdur. Hı. Mən sadəcə olaraq səhər tutaq ki, durub gedirdim, 8-in yarısı idman zalı açılırdı. Orada trenajorda qaçırdım da, velosipedi, yəni trenajorda sürürdüm. 8-də açılırdı, mən 8-də bunu eləyirdim və sonra da indi idmanımı eləyib, sonra da işə gedirdim. Həm bu şəkildə, amma durub doğrudan da çıxın şəhərə mi, elə qaçmaq olmayıbdı. Yollar buna imkan vermir, yoxsa insanların özündə marağı yoxdur avtomobillərdən uzaqlaşıb velosipedlə getməyə. Məsəl üçün, bir çox Avropa ölkələrində bu belədir, amma biz bunu görmürük. Görəndə də bəzən heyrətlənir. Hətta mən 2009-cu ildə Moskvada bir yarışda olanda, inanın səmiyyətimə, 50-60 yaşlı, 40 yaşlı insanların velosipedlə gəlib getdiyini görürdüm. Hələ 2009-cu ildə. Bizdə bunu görmək hələ də mümkün deyil. Niyə görə? Birincisi, bizim yollar velosiped üçün nəzərdə tutulmayıbdır. Çünki, baxın, o istər Rusiyada, istər Avropa ölkələrində orada yolun zolaqları var. Hı-hı. Harada ki, velosiped onu velosipedçilər üçün nəzərdə tutulmuş xüsusi zolaqlar var. Hı-hı. Bizdə bəzi yollarda heç ümumiyyətlə piyada səkisi yoxdur. Hmm. Yəni, mən o 7-ci mikrorayonda yaşayıram hal-hazırda. Hmm. Orada ki yol var, o atrium, kratos, onun yanında. Hmm. Təsəvvür edin ki, mən orada oluram da, orada təsəvvür edin ki, piyada səkisi nəzərdə tutulmuyor. Hmm. Birbaşa maşın yoludur. Ancaq absurddur da, gülünçdür, deyil mi? Əgər piyada səkisi yoxdursa, biz velosiped üçün nəzərdə tutan yollar haqqında nə deyə bilərik? Bunun üçün bilirsiniz, bizdə bu xüsusiyyət var da, əvvəlcə nəyisi gətiririk, sonra onu uyğunlaşdırmağa şərait düzəltməyə çalışırıq. Bu belə olmalı deyil. Yəni, əvvəl velosipedi alıb, sonra yolları düzəltmək mümkünsüzdür. Gərək ki, yollar buna münasib olsun ki, insanlar velosipeddən rahat istifadə edə bilsinlər. Cəmiyyət kitabı sizi qanə edəcək dərəcədə oxuyurlarmı? Yoxsa oxumamaqlarının səbəbi səbirsizliklərindədir, yoxsa tənbəlliklərindədir? Baxın, mən sizə açıq səmimi cavab verim. Axır vaxtı yerindən duran çox danışır müğənnilər falan. Mən filan kitab oxuram, mən heç oxumur deyə adını yalanmam deyə çox ad əzbərliklər desinlər. Açıqım deyim ki, mən insanların bu şeyi müşahidə eləməmişəm. İnsanlara, yəni xanıca izvinətimlə. İnsanları lupa ilə axtarmanın ki, kim oxuyur, kim oxumur. Təbii ki, hansı müğənnidir o? Afət Tahir qızı idi da, bir Avropa, Amerikan paytaxtı, yoxsa Amerika, Avropa paytaxtı. Afət Fərman qızı. Oşum. Hansısa, bu təbii ki, bu sözə gələ bilməyən pornografiyadır mənim üçün, bu dəhşətdir də, ucuz. Amma Faiq Ağayev kimi kitab oxuyanlar da var. Mən onu bilmirəm, oxuyur, oxumur. Yəni, onu demək istədiyim odur ki, mən insanların o, düşünürəm ki, o məsələlərinə ölçü,
etalon belə deyək də olmaq istəmirəm heç vaxt. Yox, yox, yox. Çox üzrəm. Yəni kitabı oxuya bilməməyimizi aşağılıq anlamda söyləmirəm. Yəni ümumiyyətlə cəmiyyət olaraq söyləyirəm. Yəni bu kitabı açır. Bəziləri vurğulayır ki, çox eşitmişəm. Yəni bir vərəqini oxudum, qardaş səbrim çatmır. Ona görə mən kitab oxuya bilmirəm. Amma səsli kitab, audio kitablar da var. Yəni buna da müraciət edə bilərlər. Kitab oxuya bilməyəndə, çox kitab oxumayanda da cəmiyyətdə geriləmə gedir. İrəliləmə ola bilməz. Ümumiyyətlə mən sizə bir şey deyim ki, əgər üzr istəyirəm sualınızı doğru anlamadım onda mən. Həqiqət bundan ibarətdir ki, niyə görə indiki insanlar düşdükləri problemlərin həll yolunu tapa bilmirlər. Nəşərdən gedir söhbət. Görürsünüz, problemə düşəndə qaçır evdən. Bunun çox səbəbləri var. Valideynlərlə münasibətdə problem var, filan-filan. Onlardan biri də odur ki, bəli, kino da yaxşıdır, baxsınlar, kino incə sənətdir, çox gözəl. Amma kitabın üstünlüyü nə idi? Biz kitabda oxuyanda, insan istəsək də, istəməsək də, bizim təxəyyülümüz, hər hansı bir bədii əsərdən təbii ki, söhbət gedir, bədii ədəbiyyatdan, təxəyyül işləyirdi. Təxəyyül işləyəndə isə insan o kinoda hərfi mənada görürükdə artıq orada təsvir olunan Balkonski tutalımda necə geyinir, necə davranır. Amma kitabda isə biz bunu özümüz təxəyyülümüzdə canlandırmaq məcburiyyətində oluruq. Və bunun nəticəsində də bizim təxəyyülümüz inkişaf edir. Təxəyyülün inkişafı da bizə nəyə kömək edir? Sabah üçün bir çətin duruma düşəndə biz o durumdan daha asanlıqla doğru çıxış yolunu tapa bilirik. Ona görə də kitab oxumaq sadəcə mən kitab oxumuşam üçün olan bir məsələ deyil. O insanı gələcəkdə çox böyük dadına çata biləcək çox gözəl bir vasitədir. Necə ki, indi pəhriz fikirləşirlər, düzgün qidalanım, arıqlayım. Eləcə də kitab oxumaq lazımdır ki, sabah üçün insan həyatda yaxşı bir yer tuta bilsin özünə. Qabağa gedə bilsin, özünü düzgün realizə edə bilsin. Söhbətlərimizi biraz da genişlətdirərək, efirin sonunda nə qədər qalıb, görüm genişləndirə biləcəyik. Ha, 2 dəqiqə qalıb, genişləndirə bilməyəcəyik. Amma bunu lakonik şəkildə almışsan. Yəni, bugün Elmir Əkbərin zamanında, yəni gəncliyi çağındakı və yaxud da indiki gənclərin çağında səbirsiz insanlar arasında dəyişiklik varmı? Yəni, o vaxtda mı bu qədər səbirsiz insanlar vardı, yoxsa indi daha çox səbirsiz insanlar olub? Yoxsa bu sadəcə olaraq dildə deyilən bir sözdür? Xeyr, tamamilə haqlısınız ki, indi insanlarda böyük bir kəm hövsələlik müşahidə eləmək olar. Adi, bilirsiniz, bunun bəzi obyektiv və müsbət tərəfləri var. Biz informasiya devrində yaşayırıq. Hər şey çoxdur, məlumat çoxdur, sürətlər çoxdur. Baxın, mənim yadımdadır ki, Sovetlər devrində o bizim indi atalarımız, çoxsun anaları, indi bəziləri görənlər görür ki, o vaxtı diktorlar efirlərdə necə təmkinlər, necə sakit, necə uzun bir müddətə bir məlumatı oxuyurdu. Amma indi isə qısa bir zamana çoxlu məlumat çatır. Bu dəqiqə Uruguayda baş verən hadisəni də danışmaq lazımdır. Belarusiyada koronavirusla necə mübarizə aparır, onu da çatdırmaq lazımdır. Hər hansı bir show biznes nümayəndəsinin həyatından da bir məlumat çatdırmaq lazımdır. Məlumat çoxdur deyə. Yəni indiki tez-tez danışan anlar və yaxud da o vaxtı danışan səbirli, təmkinlə olan diktorlar. Yəni demək istədim bunu ki, hər zamanənin öz tələbi var. Aha. İndi ona görə də sürət məlumat çoxdur deyə, sürət də itidir. Amma insanların səbirsiz olmağının əsas səbəbi psixoloji hüzurlarının olmamaqdır daxillərində. Bunun da səbəbi o insan, baxın, təhsilin özü seçibmi? Seçibsə hansı meyarlarla seçib? Ailəni öz istəyi ilə qurubdur mu? Qurubdursa seçimini hansı meyarlarla eləyibdir? Hələ mən adicə iki faktor gətirdim də. Çünki bunlar hobbilər nədir? Həyatda nədə rahatçılıq tapır, nədə dincəlir, nədə relaks tapa bilir? Onun həyatında nələr var, nələr yoxdur? Bunların hamısını sadalasaq, görəcəyik ki, insanların səbirsiz olmağının kifayət qədər obyektiv və subyektiv səbəbləri var. İcazə verin, mən sizə yaxşı bir alqış verim. Yormadım söhbətlərdən. Təşəkkürlər sizə, Elmir Əkbər. Çox sağ olun, mən təşəkkür edirəm. Yormadım, inanıram suallarıma sizi. Xeyr, əstağfurullah. Çox zövq aldım sizlə münasibətdən. Çünki çox səmimi bir atmosfer var burada. Çox səmimi insansınız. Bu yaratdığımız duruma görə mən sizə təşəkkür edirəm. Gözümü istirahat edirəm. Təşəkkürlər. Axırıncı görüşümüz olmasın inşallah. Axarıncı olsun. Təşəkkürlər. Azad Ağarəzoğlu gəlir. Mən getdim. Sabah Namik Abbasovla birlikdə təxirə salınan futbol çempionatları və idman yarışlarından daşacaq Ömür Vəfa ailəsi. Salamat qalırkən. Görsün, babəlində zırırırır, tezidar. Bəli, mi? Diktirarı belə deyil idi.